Sentyabrın 25-də Azərbaycan Milli Elmlər Akademiyasının Mərkəz Elmi Kitabxanasında Azərbaycan Milli Elmlər Akademiyasında Elektron Kitabxana Yeni Mərhələdə adlı təqdimat mərasimi keçirildi. Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik İsaibi Beyli, AMİA Rəyasət Heyət Aparatının şöbə müdürləri, AMİA-nın elmi tədqiqat müəssisələrinin rəhbərləri, kitabxana direktorları, elektron xidmətlərə məsul şəxslər, ictimai xadimlər və media nümayəndələrinin geniş şəkildə iştirak etdiyi tədbirdə Mərkəz Elmi Kitabxananın yeni veb saytı və elektron kitabxanası təqdim edildi. Tədbiri giriş sözü ilə akademik İsaibi Beyli açaraq, ölkə başçısının yeni binasının istifadəyə verildiyini artıq bugündən eyni zamanda zənginləşdirilmiş elektron kitabxana olaraq da tam fəaliyyət göstərəcəyini diqqətə çatdırıb. Mərkəz Elmi Kitabxananın mükəmməl elektron kitabxanaya doğru təqdirə layiq addımını yüksək dəyərləndirən akademiya rəhbəri, bu baxımdan elektron kitabxana sayəsində aparılan işlərin birinci mərhələsinin təqdimatının əhəmiyyətini vurğulayıb. Təqdimat mərasimində kitabxananın direktoru dosent Hüseyn Hüseynov, Mərkəz Elmi Kitabxananın yeni veb saytının və zənginləşdirilmiş elektron kitabxananın məqsədləri barəsində geniş məlumat verib. Direktor qeyd edib ki, indiyədək kitabxananın saytında elektron kitabxana onlayn istifadə edilsə də, müəyyən texniki qüsurların mövcudluğu elektron xidmətlərin təkmilləşdirilməsinə böyük ehtiyac yaradırdı. Kitabxana rəhbəri elektron kitabxananın 24 saat ərzində dünyanın istənilən nöqtəsində oxucuya eyni vaxtda informasiya xidməti göstərəcəyini bildirib. Beləliklə, dünyanın 80-dən çox nüfuzlu kitabxanalarına da girişin əl çatanlığını xüsusi vurğulayıb. Saytın elektron xidmətlər bölməsindəki elektron kitabxanada elektron kitablar, tam mətnli məlumat bazaları, avtor referatlar, jurnallar, rəqəmsal kitabxanalar, xəritələr, yeni daxil olan kitablar, informasiya resurslarımız kimi hissələr mövcuddur. Tədbirdə çıxış edənlər saytın üstünlüklərindən və əhəmiyyətindən danışıblar. Sayt vasitəsilə Azərbaycan eliminin dünya eliminə inteqrasiya olunması üçün çox əlverişli imkanların yaradıldığını bildiriblər. Mərkəz Elmi Kitabxananın elektron kitabxanasına istifadə verilməsinin Azərbaycan Milli Elmlər Akademiyasında həyata keçirilən elektron hərəkatın davamı olduğunu söyləyiblər. Leyli Naimi qızı Fərid Əşrimov, Vaqif Vahabzadə, Elm TV.